Sosial şəbəkələrdə və mediada 14 yaşlı qızın nişanlanması ilə bağlı məlumat yayılıb. Qeyd olunub ki, nişan mərasimi 3 gün əvvəl Lənkəranın istirahət mərkəzlərinin birində keçirilib. 14 yaşlı qızı özündən 22 yaş böyük oğlanla nişanlayıblar. Məsələni araşdırmaq üçün yeniyetmə qızın yaşadığı Masallı rayonun Bədəlan kəndində olub. 8-ci sinif şagirdə olan qızın təhsil aldığı Bədəlan kənd tam orta məktəbinin direktoru Arif Mehdiyev xəbəri təsdiqləyib. Xəbərdar olunduqdan sonra dərhal məna anasını, valideynini çağırmışam, atası yoxdur, atası vəfat edib. Anasını məktəbə dəvət eləmişəm. Anası da öz e, izahatında yazdı ki, biz e, razılıq mərzisi keçirtdik. Yəni mənim uşağım az yaşlıdır. Məndə birra 15 yaşla tamam olmayıb. Biz niyə haqqında heç bir şey fikirləşmirik. Biz dərhal müvafiq orqanlara məlumat verdik. Dünən az yaşlının yaşadığı ünvanda olduq. Az yaşlının özüvə valideynləri ilə söhbət olundu. Məktəbin direktor deyir ki, qarşı tərəflə, yəni Rusiya vətəndaşı olan oğlanla da söhbət aparılıb, ona bu işin məsuliyyəti haqqında məlumat verilib. Həm qız, həm də oğlanın ailəsi təəkkidlə bildirirlər ki, nikah olmayacaq. Ailə tam ərazi nümayəndəsi, rayon idarəi hüquq və polis şöbəsi tərəfindən nəzarətə götür və biz tərəfindən nəzarətə götürülüb. Mütəmadi olaraq, yəni uşaq məktəbə davamiyyəti var, hər gün Yəni hər gün Dünyada Günəşli məktəbə gələn günləri həm təhsil şöbəsinin, həm təhsil de, icra rayon icra hakimiyyətinin bu barədə məlumatı olacaq və onlara başa salındı ki, əgər, yəni əks halda hər hansı bir hadisə baş verərsə, yəni onlar cinayət məsuliyyətinə cəlb olunacaqlar. Onlar da öz izahatlarında göstərdilər ki, qız da təkildən dedi ki, mən öz razılığımla, mən heç kəs məcbur eləmirəm, mən istəmişəm, amma mən Təhsilimi davam elətdirəcəyəm. 18 yaşından sonra olmamış mən nigaha girməyəcəm. Qeyd edək ki, qızın atası vəfat etdiyi üçün anası ilə birlikdə babasının evində yaşayır və məktəb təhsilini almaqla yanaşı tibbi biliklərə yiyələnmək üçün kursa da gedir.